Ana təbiət Azərbaycana təkcə neft verməyib, dağ da verib, bağ da, bərəkətli torpaq da, dəniz də, çay da, hər iqlimdən pay insanlar verib. Ölkədə hər 100 adamdan 40 nəfəri bağda, dağda, torpaqda çalışır. Əkincisi kim, biçincisi kim, heyvanları kim? Beləcə qida sənayesində gərəkli xammalı yetişdirilir. İnsanların azuqə xofu yaşamasına, ərzağa tələbatın yerli imkanlar hesabına ödənməsinə yol açılır. Amma imkanın olması hələ o imkanın gerçəkləşdirilməsi demək deyil. Kəndli yetirdiyi məhsulun əlində aciz qalır. Xarici bazar bir yana, heç ölkə daxilinə çıxara bilmir. Satış yoxdur, alış yoxdur. Cəmaatın malı tökülür qalır. Şimdi qapılarda, bir dəqiqə qapı-qapı gəzin, hamının qapısında bəlkə də 300-400, bəlkə də 1000 dənə yenişlər var. Qurban ağ, ağ, qırmızı alması var, günü bax bu gündədir. İkinci ildən bəri aqrar sektora diqqət artdığından neftənkənar sektorun inkişafında aqrar sənaye sahəsi öz danılmaz payını verə bilər. Kənd təsərrüfatına yönələn investisiyalar 15 dəfə çoxalıb. Hökumət deyir, aqrar sektora dövlət büdcəsindən ayrılan vəsaitlərin həcmini 2005-ci ildən bəri 5 dəfə çoxaltmışam. Kəndli fermer deyir. Valla bizim təsərrüfatda inkişaf yox, yalnız öz hesabımızadır. Deyək, kimsə gəlsin, bizə kömək eləsin, vasitəsi olsun filan, belə şeylər yoxdur. Hökumət deyir, 2007-ci ildən bəri fermerlərə birbaşa maliyyə yardımları verirəm. Buğda və çəltik əkənə subsidiya ayırıram. Gübrənin dəyərinin yarısını ödəyirəm. Üstəlik, cins mal qara adlananların da pulunun yarısını verirəm. Peyin də pullandı burada. Gübrə pullandı, dərmanlama pullandı. Banklardan pul alınır, qaytarıb ödəmək mümkün deyil. Dövlət meliorasiya və irrigasiya layihələrinin gerçəkləşdirilməsinə yarım milyard dollardan çox vəsait ayırıb. Kommersiya bankları da aqrar sektora kredit buraxıb. Fermerlərin gübrə və texnika ilə təminatına da xeyli vəsait ayrılıb. Fermerlər bu yardım və kreditləri nə yetərli, nə də şəffaf sayırlar. Yetərli olmaması bir yana ekspertlər deyir ki, bu vəsaitin ünvana çatmasında da şəffaflıqla bağlı problemlər yaşanır. Bankdan pul alıb xərcləmirəm, indi banka pulunu da verə bilmirəm. Malım da satamıyorum. 2000 manat pul lazımsa 1000 manat verir. Sonra ikinci bankdan alırsan 2-3 banka düşəndən sonra da onu ödəmək çətinləşir. Banklar fermerlərin mülkiyyətində olan torpaqları girov olaraq qəbul etmir. Yalnız Bakı şəhərində olan əmlak müqabilində kredit xətti açılır. 100% kreditdən fermer irəli gələ bilməz. Kənd təsərrüfatı məhsullarının xarici bazarlara çıxarılmasına gömrükdə maneələr yaradılır. Mən kiməm ki, o kimdir ki, xarici bazara biz mal çıxardaq? Biz çıxartmalıdır ki? Xarici bazara yekələr. Məhsulun xarici aparılmasını dəstəkləyən xüsusi mexanizmlər yaradılmır. Hökumət ixrac xaricilərinə subsidiya ayırmır. Tamojnu bağlanıb, qiymət çox daha da bahadır. Tamoja cəmadan sədiyim saat 6000-7000 rüsum götürür. Səmərəli dəstək mexanizmləri olmadığından aqrar sektor ölkənin ərzaq təhlükəsizliyinə təminat verə bilmir. 2012-ci ilin yekunlarına görə, buğdaya tələbatın 43,2%, ağartı və kərə yağı tələbatının 70%, balıq və balıq məhsullarına tələbatın 27%, düyə tələbatın 88%, şəkər xammalının 97%, çaya tələbatın 35%, bitki yağlarına tələbatın 58% ixal hesabına ödənib. Özəl torpaqlarda şoranlığın və aşınmanın aradan qaldırılması üçün ayrıca hökumət proqramına, dövlət büdcəsindən dəstəklənən sərmayə proqramına ehtiyac var. Ölkədə mineral gübrələr istehsal edilmir. İdxal olunan gübrələrin qiyməti fermerlərə sərfəli deyil. Beləcə, gübrəsiz qalan torpaq həm keyfiyyətini itirir, həm də verimli olmur. Əslində, silitirin, dərmanın pulunu dəyib bilmir, çatır bilmir. Hökumət kənd təsərrüfatının iqtisadi şaxələnməsinə töhfəsini artırmaq istəyirsə, fermerlərə kredit almaq, özəlliklə girovsuz kredit almaq imkanı yaradılmalıdır. Məhsulu xarici bazara çıxarmaq üçün fermerlərə yardım mexanizmləri hazırlanmalıdır. Fermerlərin məhsulu da, əmlakı da sortalanmalıdır. Ehtiyaclarına uyğun gübrələrin çatdırılması üçün fermerlərə təminat verilməlidir.
Torpaqların keyfiyyətinin yüksəldilməsi və şoranlaşma ilə mübarizə üçün hökumət proqramı hazırlanmalı və bu proqram dövlət büdcəsindən maliyyələşdirilməlidir.